Sentyabrın 30-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib ki, gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Havanın temperaturu gecə 13-16 dərəcə isti, gündüz 23-27 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında isə hava şəraiti əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-13, gündüz 23-28, dağlarda gecə 4-8, gündüz 12-16 dərəcə isti olacaq.